Şəkidə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan diaspor gənclərinin birinci yay düşərgəsinin rəsmi açılış mərasimi olub. Marxal Yaşıl Teatrında reallaşan tədbirdə 37 ölkədən 140 diaspor gənc iştirak edib. Ölkəmizdə ilk dəfə keçirilən diaspor gənclərinin birinci yay düşərgəsində 37 ölkədən 140 diaspor gənci iştirak edir. Düşərgə boyunca gənclər üçün peşəkar mütəxəssislərin iştirakı ilə Mənim Dilim təlimi təşkil edilir. Vətəni Tanı adlı viktorina və yarışlar keçirilir. Burada çox saylı bir fəal, gənc, istedadlı gənclər tələbələrimizlə tanış oldum və bu tanışlıq bizim üçün çox xeyir gətirəcək. Kanadada bizim diaspora çox güclüdür və orada Ottawa şəhərində Qarabağ məktəbi fəaliyyət göstərir, hansı ki biz orada Azərbaycanın həm də eləcə də xarici vətəndaşların övladlarına Azərbaycan dilini, mədəniyyətini, rəqsini dərslər şəklində başa salaraq öyrədirik. Açılış mərasimində iştirak edən hökumət nümayəndələri və millət vəkilləri çıxışlarında diaspor gənclərinin yeni qüvvə kimi dünyada böyük rol oynaya biləcəyini vurğulayıblar. Bilirsiniz ki, cənab prezident tərəfindən bu il Cümhuriyyətin 100 illiyi kimi qeyd olunur. Azərbaycanda da, digər ölkələrdə də, haradakı azərbaycanlılar yaşayır, bu Cümhuriyyətin 100 illiyi qeyd olunur. Və biz düşündük ki, cənab prezidentin tapşırığına əsasən çox yaxşı olardı ki, məhz bu düşərgə birinci diaspora yay düşərgəsi Cümhuriyyətin 100-ünə həsr olunsun. Amma bizim böyük planlarımız var. Biz istəyirik ki, belə düşərgələri ildə bir neçə dəfə həyata keçirilək. Çünki böyük maraq var idi. Azərbaycanı Avropada, dünyada tanıtdırmaq, Azərbaycanı həqiqi mənada lobiçilik yaratmaq bu çox vacib işdir. Ona görə ki, Azərbaycanın tarixini, Azərbaycanın həqiqi sözlərini, Azərbaycanın işğal olunmuş torpaqların qaytarılması, onu biz Bakıda özümüzdə biz o söhbətləri aparmamalıyıq. O söhbətləri Avropada aparmalıdır və onu bizi gözəl, bilikli gənclərimiz aparmalıdır. Sonra diasporla iş üzrə Dövlət Komitəsi tərəfindən ərsəyə gətirilən Vətən Uzaqda Deyil filmi nümayiş etdirilib. İncəsənət ustalarının ifasında vətəni, dövlətimizi tərənnüm edən musiqilər səslənib. Leyla Sultanova, Rasim İslamov, Bəxtiyar Atayev, Carçı, Şəki.